Bugünkü dərsimizdə yeni ixtiramız olan kremlə işləmişik. Yumuşaq və elastik ələ yapışmayan kremlə rəsm əsəri işləmişik. Ağac formasında, kötü formasında tort hazırlamışıq. İki formada. Burada yanan ağac hazırlamışıq. Burada isə watercolor texnikası ilə kremin üzərində ağac effektini yaratmışıq. Bu kötüyümüzün üç mahiyyəsi. Baxın, bizi itmir. Fikir verin, nə formada qalırsa, o formada qalır. Ocaq kimi yanır üstü. Amma formasını itirmir. Qəti surətdə yansa da, üzərində sonu itmir. Dadı çox qəşə olur, karamel dadı. İndi də dadına baxarsınız. Kürün yuxarı hissələrini daha çox yandırıram ki, kötüyün yuxarı hissələri bizdə daha şey olur, necə deyim. Qara rəngdə olur, tünt rəngdə bu effekti vermək üçün. Ələ yapışmayan kremdir. Fonu fon verirəm və işlədikdən sonra boya effekti verirəm üzərlərinə bu şəkildə. Baxın belə, elə bil ki, ağacın qabıqları bir-birindən ayrılır. Tam, baxın, donmuş haldadır. Çox gözəl kremdir bu, ələ yapışmır, amma elastikdir. Fikir verin, yumuşaqdır və əlimə yapışmır. Hə, tam şəkildə bərkiyir. Şantidən belə şey işləmək olmaz. Yox, ağlına gətirmək ki, şantidən bunu alındıra biləsin. Baxın necə ağacın effektini verir. İndi biraz da fon da verəcəm. Baxın belə.